Demek bu memurlar vətəndaşı üzr istəyirəm, alçaldırlar, aşağılayırlar, ələ salırlar, axmaq yerinə qoyurlar. Bu nə biabırçılıqdır, haçana qədər bu haqsızlıq, ədalətsizlik baş alıb gedəcək. Bakı şəhər sakini Səbari rayonu Bünyad Sərdarov küçəsi 17 mənzili 22-də yaşayan Aliya Təmirazova iddia edir ki, oğlu Həsən Sultanzadə bəzi vəzifəli şəxslərlə əlbir olaraq əmlakına sahib çıxmaq məqsədi ilə onu psixiatriya xəstəxanasına saldırıb. 19 sentyabr 2010-cu ildə məni məhkəmənin qərarı olmadan tam sağlam olduğum haqqında halda oğlum rüşvət verərək polis və həkimlər tərəfindən küçədən oğurlanıb, məhkəmənin qərarı olmadan psixiatriya xəstəxanasına yerləşdirilmişəm. Meştaqalatı bir saat psixiatriya xəstəxanasına yerləşdirilmişəm. Və iki gündən sonra komissiya təsdiq edir ki, mən tam sağlamam. Və o gündən bugünə kimi bu cinayətlər hüquq mühafizə və prokuror orqanlarının yüksək rütbəli vəzifəli şəxslər bildirirlər ki, hələ 2011-ci ildə Bakı şəhər sabiq prokuroru Əziz Seyidov mənə vəkilmə bildirmişdi ki, həkimlərin cinayətini Səhiyyə Naziri Oktay Şirəliyevin göstərişi ilə örtbasdır edilir. Səbaya rayon prokurorunun cinayəti, korrupsiya və rüşvətxorluğu və onun mavini Natiq Əsədovun cinayətləri Fövqəladə Hallar Naziri Kemaləddin İdarovun göstərişi ilə örtbasdır edilir. Baş prokurorun İstintaq Nəzarət İdarəsinin rəisi Nazim Abbasov məni Mahir Muradovun qabuluna getməyə məsləhət görür və Kemaləddin İdarovun qabuluna getməyə məsləhət görür. Baş prokurorun Təşkilat Analitik İdarəsinin prokurorları Rövşən Əliyev və Rövşən Əhmədov məni vəkilimlə qabul etdiyi zaman Fikrət Faiq Tağzadənin qabuluna getməyə məsləhət görürlər. Hər biri ilə görüşdüyüm zaman bir daha onun şahid olmuşam ki, siz demə bu dövlət məmurları sizin göstərişlərinizə məhəl qoymadan bu cinayətdə külli miqdarda rüşvət alan prokuror, həkim, polis, Fövqəladə Hallar Nazirliyinin əməkdaşı, Dövlət Gömrük Komitəsinin əməkdaşı, 9 saylı təcili tibbi yardım stansiyasının həkimləri, Meştaqalatdakı 1 saylı psixiatriya xəstəxanasının baş həkimi və şöbə müdiri Gülzar Abdullayevanın bir də 9-cu polis bölməsinin əməkdaşı Barat Novruzov və Fazil Mahmudovun cinayətləri örtbasdır edilir. Aliya xanım deyir ki, onu psixiatriya xəstəxanasına məhkəmənin qərarı olmadan salıblar. O deyir ki, bu qanunsuz hərəkətlərdən Azərbaycan Respublikası Baş Prokuroruna şikayət ərizəsi ünvanlayıb və Baş Prokuror Zakir Qaralovun qəbulunda da olub. Cənab Prezident, bir baxın görün, məni psixiatriya xəstəxanasına məhkəmənin qərarı olmadan yerləşdiriblər. Belə ki, 2011-ci ildə Baş Prokuror Zakir Qaralovun qabulunda olarkən o məsələdən hadi olandan sonra qayıdıb Nazim Abbasova dedi ki, məhkəmənin qərarı olmadan xanımı necə yerləşdiriblər, araşdırır. Bağışlayın. 4 ildən sonra, yəni 24 May 2014-cü ildə ikinci dəfə Baş Prokurorun qabuluna, vəkilimlə qabuluna gedəndə ona dedim ki, cənab baş prokuror, bu cinayət işi sizin xüsusi nəzarətinizdədir. Niyə öz hüquqi həllini tapmır? Baş prokuror qayıdıb mənə dedi ki, danışığımı davam etdirsən, mən də sənin psixi durumun haqqında fikrimi dəyişə bilərəm. Məni təhqir edib hədələdi. Hətta bu barədə yazılı məqalə də getdi Azadlıq qəzetində. Onu da demək istəyirəm ki, 4 il keçəndən sonra, bu cinayətdən 4 il keçəndən sonra, baxmayaraq ki, 19 sentyabr məni oğrayıb, aparıb dəlixanaya yerləşdirəndən sonra Fövqəladə Hallar texnikasına evimə daxil olub Həsən Çingizoğlu Sultanzadə, əmsi oğlu və həyat yoldaşı və anamın gözü qarşısında mənim pullarımı, qızıllarımı, evlərimin sənədinə qədər oğrayıb, aparıb. Cinayətlər baş verib 19 sentyabr 2010-cu ildə. Ona baxmayaraq, Azərbaycan Respublikasının Cinayət Məcəlləsini 177 oğurluqla 2011-ci ildə 12 dekabrda cinayət işi qaldırılıb. Bir baxın, 11 ildən sonra. Amma məni məhkəmənin qərarı olmadan psixiatriya xəstəxanasına yerləşdirməyə ilə bağlı 3 ildən sonra, yəni 20 sentyabr 2013-cü ildə 146.2 və 313 maddəsi ilə cinayət işi qaldırıblar. İlk gündən bu cinayətdə maddi marağı olan Səbai rayon sabiq prokuroru Şirxan Adgözəlov nə mənim, nə də vəkilimin xəbəri olmadan 7 fevral 2014-cü ildə Səbai rayon məhkəməsinin hakimi Azər Tağıyeva tədqiqat verirlər.
və 13-də qərar qəbul edirlər məhkəmə keçirmədən. 20 fevral 2014-cü ildə səhər saat 10 radələrində evimə zəng edib 9-cu polis bölməsinin sahə tədqiqatçısı Fazil Mahmudov özünü baş prokurorun ərzə və şikayət şöbəsinin işçisi kimi qələmə verib və mənə təklif edir ki, saat 12-nin yarısında baş prokurorluğa gəl. Küçəyə çıxarkən təzədən məni oğruyub, cip maşınına basıb, aparırlar yenə də Meştağaya psikiatriya xəstəxanasına. Ali xanım iddia edir ki, məsələ ilə bağlı şikayət etdiyi qurumlarda heç də xoş qarşılanmır, hətta təhqir və təhdidlərlə üzləşir. Onun sözlərinə görə təqdim etdiyi sübutlar əsasında 9 dəfə prokurorun qərarı ləğv olunub. Cənab Prezident, mən sizdən artıq dərəcədə xahiş edirəm. Tam sağlam olduğum halda polis, prokuror, Fövqəladə Hallar Nazirinin, Dövlət Gömrük Komitəsinin, 9-cu polis bölməsinin tədqiqatçısı və sahə müvəkkili Barat Novruzovun bu cinayətləri bugünə kimi ört-basdır edilir. Baxmayaraq ki, 10 il ərzində mənim sənədlərimin, sübutlarımın əsasında 9 dəfə prokurorun qərarı ləğv olunub. Bir baxın, Rüstəm Musubov 9 avqust 2019-cu ildə növbəti dəfə məni qəbul etdiyi zaman qayıdıb mənə məktub göndərir ki, 146 cinayət işi ağır cinayətə aid deyil və ona görə də məni bu cinayət işini ağır cinayətlər istintaq idarəsinə göndərmirlər. Halbuki həmin o Rüstəm Musubov 3 fevral 2016-cı ildə mənim şahidlərim də var. Qayıdıb qabıl vaxtı mənə dedi ki, sənin qovumun yoxdur. Bilirsiniz o nəzərdə kimi tuturdu. Yəni demək istəyirdi ki, bizim qüvvəmiz çatmır bu Fuad Ələsgərova, Zakir Qaralova, Rüstəm Usubova, Nazim Abbasova, sonra Kemalettin İdarova, Fikrət Məmmədova, Mahir Muradova, Faiq Tağzadə. Bizim gücümüz çatmır da bunlara. Getdi. Yəni ki, vitse-prezidentə, baş prokurorun istintaq nəzarət idarəsinin rəisi Nazim Abbasov 14 aprel 2016-cı ildə məni qəbul etdiyi zaman ona təqdim etdiyim sənədlərə cavab verə bilmədikdə üzr istəyirəm, məni küçə söhüşləri ilə təhqir etmişdi. Mən onun barədə məhkəməyə müraciət etsəm də aydındır ki, bizim məhkəmələrimiz nə gündədir. Baş prokurorun köməkçisi Namiq Məmmədov, Ziya Məmmədovun qardaşı oğlu mənə məktub göndərəndə yazır ki, ərzənizdə göstərdiyiniz xüsusatlar öz təsdiqini tapmıb. Halbuki mən bu barədə Avropa Məhkəməsinə müraciət eləmişəm. Ölkə başçısına və birinci vitse-prezidentə müraciət edən şikayətçi bu məsələnin nəzarətə götürülməsini xahiş edir. Baxmayaraq ki, Ramil Usubovun göstərişi ilə bu 9-cu polis bölməsinin əməkdaşı çıxıb azad olunub Daxil İşlər Nazirliyindən. Halbuki bu adam indi baş polis idarəsində işləyir. Demək, cinayətkarlara vəzifə verirlər. Demək, mənim şikayətim əsasında Həsən Sultanzadənin vəzifəsini böyüdüb inspektordur elədilər müstəntiq. Sonra mən Zakir Qaralov, bir baxın görün, Zakir Qaralov 2016-cı ildə, martın 2-si 2016-cı ildə mənim sənədlərimə cavab verə bilmədikdə o gördü ki, akt saxtadır, imzalar da saxtadır. Demək, Dövlət Gömrük öz şəxsi imzası ilə Dövlət Gömrük Komitəsinin sabiq sədri Aydın Əliyevə məktub göndərərək qeyd edir ki, Həsən Sultanzadənin etik davranış qaydasının köbutçasını pozduğuna görə onun işdə qalıb qalmamasının məsələsini qaldırır. Siz demə, bu məktubundan sonra Zakir Qaralovun, bir baxın, Respublikanın baş prokuroru həm cinayətkarlardan, həm də onların himayədarlarından qorxur. Bu məktubundan sonra Həsən Sultanzadənin vəzifəsini böyüdüb, ediblər dövlət gömrükdə istintaq idarəsinin rəis mavini. Bu yaxınlarda mən yenə də müraciət eləmişəm prezidentə, vitse-prezidentə. Mənim bu şikayətimdən sonra indi onu baş idarədə, yəni dövlət gömrük idarəsində eləyiblər istintaqa və tədqiqata nəzarət idarəsinin rəis mavini. Demək, anasını dəlixanaya saldırana vəzifə verirlər bizim dövlətdə. Sizdən artıq dərəcədə xahiş edirəm, bir qadın, bir Azərbaycan Respublikasının qadını, bir ana kimi sizə
bir daha ve vice prezidentimize, hoş meramlı səfirə bir daha xahiş edirəm sizden, mənim müraciətimi nəzarətinizə getirəsiniz. 11-ci ildir ki bu cinayetler örtbastır edilir ve xahiş edirəm, mənə köməkliyi göstərəsiniz. Kanal 13 olarak sujetdə adı çəkilən bütün tərəflərin mövqeyini işıqlandırmağa hazırıq.